Bismillahirrahmanirrahim. Mərhəmətli və bağışlayan Allahın adıyla. Bu andan etibarən artıq biz Kərbəla şəhidlərinin həyatını səhif eləməyə başlayırıq. Amma Aşura hadisəsinə gəlməmişdən qabaq, Kərbəla hadisəsində həmin gün İmam Hüseyn Əleyhisselamın yanında şəhid olanlardan əvvəl biz istəyirik ki, bu qiyamın əvvəl şəhidlərindən bəhs eləyək. Yəni, Aşura gününə qədər İmam Hüseyn Əsamın bəzi sahabələri, bəzi dostları var idi ki, onlar şəhid olub, onların haqqında da istədik ki, bir neçə çəkilişimizdə bəhs eləyək. İmam Hüseyn Əsamın inqilabının ilk şəhidi Süleyman ibn Rəzindir. Baxmayaraq ki, onu çox az xatırlayırlar, baxmayaraq ki, onun haqqında çox az danışılır, amma çox ibrətamiz həyata malik olan, öyrənməli dərslər olan şəxsiyyətlərdən biri Süleymandır. Həzrəti Süleyman, Həzrəti İmam Hüseyn əleyhissalamın evinin xidmətçilərindən olan Rəzin və Kəpşə xanımın övladıdır. Belə ki, Kəpşə xanım İmam Hüseyn əleyhissalamın həyat yoldaşı Ümmü İshaq xanımın xidmətçisi idi, o xanıma xidmət eləyirdi. Atası Rəzin isə İmam Hüseyn Əsamı xidmət eləyirdi. Mədinədə olan bu ailə İmam Hüseyn Əsamın evində xidmət eləyirdilər və bunların bir gün övladı olur, onun adını Süleyman qoyurlar. Əlbəttə, İmam Hüseyn Əsam özü evləndirmişdi Rəzinlə Kəpşə xanımı. Onun həyatında, onun gəncliyi illərindən danışarkən onun xasiyyətlərindən bəhs edirlər ki, döyüşçü bir insan idi, fəsahətli və bəlağətli bir insan idi, yəni danışıq qabiliyyəti çox gözəl idi, savadlı bir insan idi, ağıllı və bacarıqlı idi. Yaxşı qılınc oynadırdı. Mədinədə yaxşı qılınc oynadan gənclərdən biri idi və Əhl-Beyt aşiqlərindən idi. Elə ki, İmam Hüseyn Əsam qiyam üçün Mədinədən Məkkə şəhərinə karvanla yola düşdü, öz ali üzvləri və dostları ilə bir yerdə. Süleyman da İmam Hüseyn Əsamın karvanı ilə Məkkəyə gəldi. Məkkədə İmam Hüseyn Əsam məktublaşırdı, Kufə və Bəsrədən olan Əhl-Beyt tərəfdarları ilə məktublaşırdı, onlardan çox saylı dəvətlər alırdı, bu qiyamda imama kömək eləyəcəklərinə söz verirdilər. Həmçinin Bəsrədən imama gələn məktublara cavab olaraq İmam Hüseyn əleyhissalam Süleymanı bir nümayəndə olaraq Bəsrə Əhl-Beyt tərəfdarlarına cavab kimi məktubla göndərdi və xüsusən Bəsrənin nüfuzlu şəxsiyyətlərinə Malik ibn Məsmə Bəkriyə, Əhnəf ibn Qeys Təmimiyə, Yezid ibn Məsud Nəşəliyə, Münzir ibn Carud Əbdiyə, Məsud ibn Əmir Əzdiyə, Qeys ibn Heysəmə məktub yazdı imam. Çünki bunlar özləri qəbilə başçıları idi və çoxsaylı insanlara böyüklük edirdilər və imam onların vasitəsilə belə deyək, İslam dininə kömək istədi. Mən məktubun məzmununu oxumaq istəyirəm. İmam Hüseyn Əsam məktubda yazırdı: bağışlayan və mərhəmətli Allahın adı ilə. Şübhəsiz Allah Muhammədi, Allahın salamı olsun ona və ailəsinə, insanlardan üstün olaraq peyğəmbərliklə ucaltdı və elçisi seçməklə ona misilsiz bir lütf göstərdi. İnsanları doğru yola yönətdikdən və Rəbbinin vəhyini onlara çatdırdıqdan sonra isə onu öz rəhmətinə qovuşdurdu. Peyğəmbərin ailəsi, yəni Əhl-i Beyti, varisləri onun canişinliyinə ən layiqli insanlar idi. Ancaq bir dəstə bizə qənim kəsildi, yəni hüquq və səlahiyyətlərimizi mənimsədilər.
Biz də müsəlmanlar arasında fitnə fəsad rəvac tapmaması üçün, sabitlik və əminamanlığın qorunması üçün sükut etmək məcburiyyəti qarşısında qaldıq. Yəni bizim bu sükutumuzun səbəbi bu idi ki, müsəlmanlara bir zərbə dəyməsin. İndi öz səfirim Əbu Rəzini, Əbu Rəzin Süleymanın künyəsi idi. Əbu Rəzini bu məktubla yanınıza göndərir, sizə Allahın kitabı və Peyğəmbərin sünnəsinə, ənənəsinə əməl etməyə çağırıram. Çünki Allah elçisinin sünnəsi unudulmuş, yerinə bidətlər, yəni dində yeniliklər dirçəlmişdir. Əgər sözümü dinləsəniz, sizi doğru yola yönəldəcəyəm. Allahın salamı, rəhməti və bərəkətləri sizlər üçün olsun. Bu məktub Süleymanın vasitəsilə Bəsrə böyüklərinə çatdırılır. Əlbəttə, çox maraqlı faktlardan biri də budur ki, Süleymanın həyat yoldaşı da bu səfərdə öz həyat yoldaşı ilə bir yerdə olmuşdu. Onlar gəlirlər Bəsrədə Əhlibeyt tərəfdarlarından olan Əbu Qeys qəbiləsindən olan Mariya xanımın evinə. Mariya xanım Münqəz Əbdinin qızı idi və adətən Əhlibeyt tərəfdarları onun evinə cəm olurdular və müzakirələr imamın qiyamı ərəfəsində onun evində müzakirələr olunurdu. Yezid ibn Məsud ki, Bənisəd qəbiləsindən idi, o çox nüfuzlu ağsaqqallardan biri idi, öz qəbiləsini yığdı, həmçinin bəzi qəbilə başçılarını, Bəni Hənzələ qəbilələrini, Bəni Səd qəbilələrinin üzvlərini yığdı və imamın məktubunu onlara oxudu və onlar əvvəl, belə deyək, bunu o qədər də yaxşı qarşılamasalar da, yəni imama dəstək olmasalar da, Yezid ibn Məsud ki, çox nüfuzlu bir şəxs idi, onun, belə deyək, imamı müdafiə eləməsi səbəb oldu ki, onlar imamın dəvətinə qoşulmağa qərara gəldilər. Və təəssüflər olsun ki, amma tarixdə qeyd olunur ki, Yezid ibn Məsud imama məktub yazır və deyir ki, mən öz tərəfdarlarımla bir yerdə sənin orduna qoşulmağa razılıq verirəm. Amma müəyyən səbəblərdən Yezid ibn Məsud Bəsrədən belə deyək ki, çıxmalı olur və artıq o Bəsrədən çıxarkən İmam Hüseyin Əsəlam şəhid olmuşdu. O yolda eşidir ki, İmam Hüseyin Əsəlam aşırı günü şəhid olub və çox təəssüflənir ki, İmam Hüseyin Əsəlama kömək eləyə bilmir. O digər başçılar imamın məktubunu gizlədirlər. Yəni ki, bu Ubeydullah ibn Ziyada çatmasın. Çünki Bəsrənin həmin vaxt valisi, başçısı Ubeydullah ibn Ziyad idi. Və Yezid tərəfindən əmr də gəlmişdi ki, Ubeydullah belə deyək, Bəsrəni tərk eləsin və getsin Kufədə ki, cəmaat İmam Hüseynin digər nümayəndəsi Müslüm bin Əqilə beyyət eləyirlər, həmin o Müslümü tutsun və qoymasın, izin verməsin ki, belə deyək, İmam Hüseyin Əsəlam Kufəyə daxil olsun. Amma bu ərəfədə o belə deyək, məktub yazılanlardan biri ki, Münzir ibn Carud idi və özü İmam Hüseyin Əsəlama dəvət məktubu yazmışdı. Onun qızı Ubeydullah ibn Ziyadın həyat yoldaşı idi, Bəhriyə adında. O gəldi öz kürəkəni, yəni Ubeydullah ibn Ziyadın yanına və İmam Hüseyin Əsəlamın ona məktub yazmasını, məktubun içində olanları ona qeyd elədi. Ubeydullah ibn Ziyad əlbəttə qəzəbləndi və göstəriş verdi ki, həmin o İmam Hüseyin Əsəlamın nümayəndəsi Süleymanı tutsunlar və boynunu vursunlar. Tarixdə iki nəzər var. Bəzi tarixçilər qeyd edir ki, onun başı bədənindən ayrıldı. Digər tarixçilər qeyd edir ki, onu dar ağacından astılar və şəhid elədilər. Ümumiyyətlə, İslam tarixçiləri qeyd edir ki, elçini heç vaxt qasidi öldürmək olmaz. Bu, bütün siyasi dövlətlərdə belə bir şey, belə bir qanun var ki, hətta düşmən olsa belə elçiyə, qasidə heç nə edilməməlidir. Süleyman ibn Rəzin İslam tarixində həmçinin bəzi tarixçilər qeyd edir ki, ilk qətlə yetirilmiş elçi və qasiddir. Süleyman ibn Rəzin
belə deyək, şəhid olarkən 35 yaşında idi. Çox şücaətli və Əhlibeytin yolunda canını fəda eləməyə hazır olan şəxslərdən idi. İmam Hüseyn Əsamın həqiqi tərəfdarlarından və aşiqlərindən idi. Onun İbn Ziyadla qarşılaşarkən maraqlı bir söhbəti var. Onu da qeyd eləmək istəyirəm. İbn Ziyad onu tutarkən dedi ki, Hüseyn səni ümməti bölmək üçün, cəmaatı parçalamaq üçün göndərib Bəsrəyə. Süleyman dedi ki, İmam Hüseyn hidayət çırağı və nicat gəmisidir. O vəhdət rəmzidir, dinin dirəyidir. Sən və Yezid dini parçalayanlarsınız. Sən və sənin böyüyün müsəlman ümməti üçün utanc qaynağısınız. Dinin fəzilət sütunlarını siz məhv eləyənlərsiniz. Bu sözlərə çox acıqlanan Ubeydullah ibn Ziyad Süleyman'ın öldürülməsinə əmr verdi və onun qatili də Süleyman ibn Of Həzrəmi adında bir şəxs idi ki, ziyarət-i nahiyə, müqəddəs ziyarət-i nahiyə ziyarətnaməsində Süleyman ibn Rəzinə salam göndərilir. Allahın salamı olsun Hüseynin qulamı Süleyman ibn Rəzinə və Allahın lənəti olsun onun qatili Süleyman ibn Of Həzrəmiyə deyə belə hətta müqəddəs nahiyə ziyarətnaməsinə də İmam Hüseyn Əsamın bu fədakar belə deyək şəhid dostu, qulamı, şəhid nümayəndəsi yad olunmuşdu. Bundan sonra Ubeydullah ibn Ziyad çıxır Bəsrə məscidində moizə eləyir, cəmaatı qorxudur. Əlbəttə moizə deyəndə yəni məqsədi onun elə cəmaata hədə qorxu gəlməsi idi və insanları yayındırır ki, qiyamda İmam Hüseyn Əsamı kömək eləməsinlər. Bu cəhətlərə baxmayaraq Bəsrədən Əhl-i Beyt tərəfdarları gizli formada da olsa gəlir İmam Hüseyn Əsamı döyüşdə kömək eləyir və şəhid olurlar ki, gələcəkdə onlar haqqında bəhs eləyəcəyik. Özü isə öz yerinə qardaşı Osman ibn Ziyadı təyin eləyir, canişin kimi Bəsrədə qoyur, özü gəlir Kufəyə və 3 nəfər xüsusən Bəsrənin böyüklərindən və xüsusən 3 nəfər ki ona köməkçi idi, Müslüm ibn Əmir Bəhli, Şərik ibn Avər və öz qaynatası Münzir ibn Carudu götürür, İmam Hüseynə xəyanət eləyən o Münziri götürür və yola düşür Kufəyə ki, gəlir Kufədə Müslümün qarşısını alsın və İmam Hüseyn Əsamın Kufəyə gəlməsinə mane olsun. Bugün biz İmam Hüseyn Əsamın qiyamının ilk şəhidi Süleyman ibn Rəzin haqqında bəhs elədik və Allahdan arzuluyuruq ki, o dəyərli şəxsiyyətin şəfaətini bizlərə qismət eləsin. Növbəti şəhidlər kim oldu? Kimlər canlı İmam Hüseyn Əsam üçün fəda elədi? Allah nəsib eləyərsə gələn mövzularımızda toxunarıq.